İtirməyinə qorxur. Hüseyn Xeyr, ondan mən fərqli olaraq itirməkdən daha qorxmuram, görünüş özgüvənim də var. baxımından Sadəcə daha xahiş belə qəbul yaxşıdır. etmirəm. Ancaq o İtirməkdən istərsə qorxmur. özgüvəni aşağı bəli. Leyla xanım, Yox. o itirməkdən qorxmur. İtirməyə görə deyil, özgüvəni az o olduğuna görə insan bəli. Ona normal görə də- hərəkət. Orada Hüseyn nə deyir? Bax nə Hüseyn danışır. heç nə demir, Kim, sadəcə o ay bacı, xanım- istəmirsən qoşulma da canlıda. TikTokda bütün gün niyə canlı açırsan? Kiminsə sözünü TikTokda eşitmək canlı istəmirsən, açmaq kiminsə yox, xanım. qısqanclığını Mənə görürsən. Zülfiyə xanım Abla, sən göndərib- təkcə Hüseyn olmayanda da mən Üzr səni istəyirəm. görürəm. Sənin evində Nurə xanım. uşağın yoxdur. Ay qızım, Nurə xanım. sənin evində uşağın yoxdur. Bilmirəm, tanımıram. Nailə xanım, çox üzr istəyirəm. Nailə xanım, üzr istəyirəm sizdən. Çox üzr istəyirəm. Sənin evində işin yoxdur. İşlərim var. Ay qızım, sən bütün gün oradasan. Sən Orada yeməyini deyiləm ki, pişir, bütün evindən günüm. məşğul ol, nə bilim, Məşğul oluram uşağından da, məşğul ay ol, Elnura nə bilim xanım. qabını yu. Sən bütün günü bir qarış canından bütün gün canlıdasan. Xeyr, Nə vaxt mən baxsan bütün gün canlıdasan. canlıda Sən deyiləm. orada Mən heç bir arada şey sırada yoxdur. canlı açıram. O da Bax, Hüseynlə inan, bərabər necə ki, açırıq canlıyı. bu ailə quranda yarımçıq qurmusunuz. Elə də yarımçıq qoyasan bu ailəni. Mən bunu Xeyr, görürəm. yarımçıq Mən bunu qurmamışıq. görürəm. Elədir, normal. Yarımçıq qurmamışıq.